Salam əziz tələbələr, bu videoda sizlərlə birlikdə 35 suallıq məntiqdən maraqlı bir sınağın izahına baxacağıq. Vaxt itirmədən keçidək ilk, yəni burada gördüyümüz kimi 51-ci sualı. Görüyorsa şifrələr mövzusuna aid bir sualdır. Baxaq, burada neçə fərqli hərf var. 1, 2, 3, 4, 5 dənə görə fərqli hərf var. Başqa görə fərqli hərf yoxdur da. Təkrarlanır. Ona görə düşünürük ki, 5 fərqli hərf varsa, bəlkə elə bunları 5-5 ayıraq. İlk öncə bunu düşünürük. Olmasa, başqa yollarda düşünə bilərik. Çünki 5 fərqli hərf olanda bunları başqa cür ayırmaq biraz çətin olur. Bunu 5-5 ayırdıq. Ondan sonra baxıram, P var, Q var, R var, S var. Burada bir dənə T yoxdur. Deyirəm, burada T olsun. Növbəti 5-likdə baxıram, hər hərfdən bir dənə var. Növbəti 5-likdə baxıram, bir dənə Q yoxdur. Növbəti 5-likdə də hər hərfdən bir dənə var. Burada baxanda burada bir dənə T yoxdur. Görən 5-5 ayırdım. Hər 5-likdə də hər hərfdən bir dəfə istifadə olunur. Demək bizdə boşluqda olur T, Q, T. O da görək hansı variantdadır? C variantında işarələyirik, keçirik 52-ci suala. Əməllər mövzusunu sualdır. Ona görə onsuz bunların xüsusi yolu olmur. Çox da üstündə qalmadan sürətli keçərik ki, imtahana az qalmış. Bunlarla çox da vaxt itirmək lazım deyil. İndi baxırıq, 24 ilə 13-dən deyirik necə 24 ala bilər. Məsələn, bunları cəmləsəm, görən bir şey alınmır. Düzdür, alınır 37, sonra 37-dən 24 almaq çətin məsələdir. Hasillərindən bir şey çıxmır. Bölmək olmur bir-birlərinə. Fərqlərindən də 9, 9-dan sonra yenə 24 almaq olmaz. Çətin məsələdir. Ona görə deyirik, bunların bəlkə rəqəmləri cəminə baxın. 2 ilə 4-ün cəmi 6, 1 ilə 3-ün cəmi 4. Ondan sonra gəlirəm 6-nı 4-ə vururam, 24. Aşağıda yoxlayıram, 5 ilə 0-ın cəmi 5, 3 ilə 4-ün cəmi 7. 7 dəfə 5, 35. 1 plus 6 edir 7, 2 plus 2 edir 4. 7 dəfə 4, 28. Gəlir yan aşağı, 5 ilə 1-in cəmi edir 6, 3 ilə 1-in cəmi edir 4. 6-nı da 4-ə vururuq, alınır 24. Ona görə burada da cavab olur. C variantı işarələyirik, keçirik 53-cü suala. 53-də görən bir yuxarıda 156 verilib, böyük ədəd verilib. Aşağıda da 4 dənə 2 rəqəmli ədəd verilib. Ona görə deyirəm, bu 2 rəqəmlərdən həmin 3 rəqəmlini alaqda necəsə. Necə düşünürəm ala bilərik? Ən rahat yolla düşünürəm birinci. Deyirəm, bunların hamısını toplasaq necə olar? 26, 31, 45. Bunların hamısını toplayırıq. Bunların hamısını toplasaq olacaq 90, burada da 12, 102. Düzdür. İndi düşünürük ki 102 bizdə var. Aşağıda da 50 neçədir də. 102-nin üstünə 50 neçə gəlsək 156 olar. Onda daha rahat bir şəkildə necə baxa bilərik? 156-dan çıxaram 102-ni, qalar 54. Demək, aşağıda da 54 olsa, bu 4 dənə 2 rəqəmli ədədin cəmi yuxarıdakı 156-nı verir. Ona görə sual işarəsini yenə də 4 yazmalıydıq. O da görürəm C variantındadır. İşarələyirik, keçirik 54-cü suala. 54-də də görürük tərəzilər mövzusundan sualdır. Bu sual da bu dəfə fərqli yolla izah eləyək. Onsuz hər dəfə çarpaz toplama, alt-alta toplama, əvəz etmə, bu üsullarla tərəziləri həll edirik deyə. Yəni digər izah videolarına, onsuz kanala girib digər izah videolarına baxsınız, demək olar hamısında o formada, yəni əsl qaydasından izah verilib. İndi imtahana az qalıb deyə başqa yoldan deyirik, təklif eləyək. Ədəd qoyma məsələsi. İndi bura baxıram, burada 4A 5B-yə bərabərdir. Bir də baxıram 2A 3K-ya bərabərdir. İndi düşünürəm ki, A-nın yerinə ədəd qoyaq və elə bir ədəd qoyaq ki, bu həm 3-ə bölünsün, çünki 2A 3K-ya bərabərdir. Oradan rahat tam qiymət ala bilək də K üçün sonra. Həm də A 5-ə bölünsün ki, sonra B üçün də tam qiymət ala bilək. Həm 3-ə, həm 5-ə bölünən ən kiçik ədəd nədir? 15. A-nın yerinə götürüb 15 qoyuram. 4-dən 15 eləyəcək 60 da. Sonra baxıram, 5B 60-a bərabərdirsə, B olur 12. 12 vurulsun 5 bərabərdir 60.
Ondan sonra A-nın yerinə gətirib burada 15 yazırıq. B-nin yerinə 12 yazırıq. Bura eləyir 27. Sonra A-nın yerinə 15 yazırıq. Bura olur 30. Sonra baxıram 3K 30-a bərabərdirsə K olur 10. Burada hələ ki bir problem yoxdur. Sonra gəlirik burada K-ların yerinə 10 yazırıq. Sağ tərəfdə 27 isə sol tərəfdə 27 olmalıdır. Demək 20 var 2 dənə K ilə. Burada bizə T lazımdır. T neçə olur? T də olur 7 ki, bunları cəmləyəndə olsun 27. Demək T də olur 7. İndi demək hamısını tapdıqda B-ni tapdıq 12, T-ni tapdıq 7. Demək 4 vurulsun 12, 4 vurulsun 12, üzərinə yansın 7. Bu olacaq 48 plus 7 55. İndi variantlarda da baxırıq ki, hamısının qiymətini bilirik. Hansı variantda cavab olacaq? 55. İndi A-ya baxıram. 15, 15, 10. Toplayanda necə eləyir? 40. A variantını çıxırıq. B variantına baxıram. 10, 10, 15, 15. Hamısını toplayaq edir 50. Olmaz. 15, 15, 15, 10. Hamısını toplayanda olur 55. Ona düzgün variant olur C variantı. Digərinə baxaq. Baxıram D-yə. 10, 10, 10, 10, 10. 5 dənə 10 eləyir 50. Y-yə baxıram. 4 dənə 15. Yuxarıdan görürük. 4 dənə A-ya bərabərdir 60-a. Demək bu da olmur. Bizə 55 lazım idi. Cavab olur C variantı. Ona görə C variantını işarələyirik. Keçirik 55-ci suala. Riyazi əməllər mövzusundan sualdır. Necə həll edirdik? 3, 2 arasında dairə var. Gətirib burada hesablayırıq. Sol tərəfə 3, sağ tərəfə 2 yazırıq. Sonra A 3 olur. B-də 2. A-nın yerinə 3, B-nin yerinə 2 qoyanda alınır 4. Demək bu ifadənin qiyməti 4 idi. Bunu silib yerinə yazırıq 4. Ondan sonra digərini hesablayaq. Sağ tərəfi. Mötərizə daxilini hesablamalıyıq da. Alınır 5 plus 4 çıxılsın 1. Bu da olur 8. Buranı da silirik, yerinə yazırıq 8. Sonra 4, 8 arasında da 3 bucaq. Onu hesablamaq lazımdır. Gəlirik bura 4. 3 bucaq. 8. Ən sonunda da 3 var. Ona işimiz yoxdur. Demək nəyə bərabər olur? 3 vurulsun 2A. A bizdə 4 də hal-hazırda olur 8. Sonra nöqtə 3 vurulsun B. B də bizdə 8 olur 24. Çıxılsın 3. İndi 8.24-ü bilmirik axı. Gəlirik buraya hesablamağa. 8.24. Buraya yazdıq. Olur 8 plus 24 çıxılsın 1. Bu da olur 31. İndi bu ifadənin qiymətini 31 tapdıq deyə silirəm, yerinə yazıram 31. Alınır 3 vurulsun 31 çıxılsın 3. Burada hesablayaq. 3 vurulsun 31 eləyəcək 93. Ondan da 3 çıxanda qalır 90. Demək bu ifadənin qiyməti elədir 90. Sonra 3 vurulsun 4, 3 bucaq 8 bərabərdir 90-a. 4, 3 bucaq 8 yerinə məsələn x yazaq, rahat hesablayaq. 3x bərabərdir 90-a. X bərabərdir 30-a, düzdür? Demək x-ə nəyi işarələmişdik? 4, 3 bucaq 8-i. Demək 4, 3 bucaq 8 bərabərdir 30-a. Bizə aşağıdan incə 4, 3 bucaq 8-in qiyməti lazımdır da. Ona görə cavab olmuş olur 30. O da baxırıq hansı variantdadır? Y variantında işarələyirik, keçirik 56-cı suala. 56-cı sual nisbətən rahat sualdır. Görək ki, birinci şəkildən ikincisini alır. Necə alır? Böyük dairələri kiçiklərlə əvəz edib, yəni kiçildib, belə deyək. Bu kiçik dairələrdə böyüldür. Yəni başqa heç nə iş görmür. Böyük dairələr kiçilir, kiçik dairələr böyüyür. Yer, istiqamət heç nə dəyişmir. Baxırıq, bu hissədə də, bu fiqurda eyni formada qalmalıdır. Böyük dairələr kiçilməlidir, kiçik dairələr böyülməlidir. O da elə baxırıq, onsuz varianta baxanda rahat görsənir də fiquruna görə. Yuxarıdakı ikisi kiçilib, aşağıdakı böyük olanda kiçilib. Bu ikisi də böyüyüb. Ona görə cavabı bildik. B variantıdır. Keçirik 57-ci suala. Ardıcıllıq mövzusundan sualdır. Artıq tanış olan sualdır. Kitabımıza da deyək ki, əgər baxmısınızsa, işləmisinizsə, bu tip, buna oxşar suallar var. Birinci deyirik, buna necə baxmaq lazımdır? Görürəm, azalır, artır, azalır, artır. Belə gedirsə, qruplaşdırmağa çalışıram. Görürəm, yenə azalıb, artır deyə. Belə qruplaşdıra bilmərəm. Bu formada da qruplaşdıranda yenə azalır, artır. Belə də olmaz.
bundan digər tərəfi də onsuz olmur. Yəni belə bu formada qruplaşdırmalar olmur. Ona edirəm sırayla baxın. 14-dən 7 ən rahat ehtimal. Ən rahat yolunu necə alıram? 2-yə bölərəm. 7-dən 10 almaq üçün üstünə 3 gələrəm. Sonra 4 çıxaram, 5-ə vuraram. Görüm əməllər əvəz olunur da. Bölmə, toplama, çıxma, sonra vurma. Ədədlər də bir-bir artır. Ondan sonra 6-ya bölər, üstünə 7 gələr. Görüm sırada bizə nədir? Bölmə elədi, toplama elədi, çıxma olmalıdır. Ədəddəki 2, 3, 4, 5, 6, 7 olub, indi olmalıdır 8. Ona görə 12-dən də 8 çıxır, alınır 4. Odur görürük. Y variantında da işarələri keçirik 58-ci suala. 58-ə baxırıq. Deyirəm ki, 231-dən birbaşa 3 almayıb. Bunu parçalamaq lazımdır. Çünki bir ədəddən bir ədəd alınmır. Yəni bunu yad saxlaya bilərsiniz. Yəni 231-dən 228 çıxıb bunu almayıb da belə deyək. Əldə bütöv yox, parçaladıb baxmaq lazımdır. O da əsasən rəqəmlərdən kimi parçalanır. Məsələn, ikinci sətrə baxsaq daha rahat tapa bilərik. Məsələn, 64 deyil. Baxıram, hər halda 5, 4, 2-dir. Bunları toplayıb 64 almaram da. Çünki toplayan neçə edir? 11. Sonra 11-dən 64 almaq olmaz. Nəsə bunları vurmaq, kvadrata, kuba yüksəltmək lazımdır. Görürəm 64 burada yalnız orta hissədə yerləşən 4-ə bölünür. Və ya 4 üstü qüvvətlə də alına bilər. İndirəm 64 4-ə deyişə bölündü 16 dəfə. Sonra 5 ilə 2-dən 16 ala bilərəm. Düşünürəm ki, rahat yolla yox. Onu edirəm 4-ə bölməyək. Başqa cür deyirəm 64-ü 4-dən necə alaram? 4 üstü 3 də bərabərdir 64. İndi 4 üstü 3-dürsə, bu 3-ü hardansa almalıyam da. Çünki kənarda 5-dən 2 də qalıb. Onu edirəm 5-dən 2 çıxır. 3. 3-ü yazır bu ortadakı. 3-ü yazır bu ortadakı 4-ün üstünə, alınır 64. Digər hissələrdə yoxlayım. 2-dən 1 çıxır 1. Ortadakı 3-ün üstünə 1 yazanda edir 3. 7-dən 5 çıxır 2. 2-nin üstünə 2 yazanda edir 4. 6-dan 2 çıxıram 4. Ortadakı 3-ün üstünə 4 yazanda 3 üstü 4 eləyəcək 81. O da görülüb. D variantında da işarələri keçirik 59-cu suala. 59-da burada x, k bu sizi çaşdıra bilər. Bu x deyil, yəni. Bu sadəcə cədvələ bu formada baxırıq. Düzdür, çox da yaxşı verilməyib, daha yaxşı verə bilərdi. Bu formada baxırıq, bu isə yoxdur kimi yanaşırıq. Sadəcə orada x ona görə verib ki, bizə ipucu olaraq. X nəyi bildirir? Vurmanı. Yəni bizə ipucu olaraq verib ki, orada vurma ilə nəsə eləmək lazımdır. Yəni bunlar bizə verilən ədədlərdir. Burada 3-cü olan cədvəldə də alınan ədədlərdir. Baxırıq, deyirik vurma ilə. Yaxşı, vurma ilədirsə əgər, məsələn 8-i necə alaram? 2 ilə 4-ün hasilindən, 8 ilə 1-in hasilindən. İndirəm burada necə eləyə bilərəm? 8 vurulsun 1 olar 8. 1 vurulsun 1 olar 1. Ondan sonra 8-i 1-ə vurar, alınır 8. Düzdür, yəni kəsmələrdə eləşir də. 8 ilə 1-in kəsməsində 8 eləşir. Vurar, alınır 8. 3 dəfə 2 olar 6. 2 dəfə 6 olar 12. 3 dəfə 4 olar 12. 9 daha 1 olar 9. Ondan sonra baxıram, 12-ni 9-a vurub, olub 108. 12-ni 6-ya vurub, olub 72. İndi bizə k lazımdır deyə. Burada neçə idi? 12, düzdür. 12 vurulsun 12. Yəni kəsməyə baxırıq da, ən soldan ən yuxarı hissələrin kəsməsinə baxıram. 12 vur 12. Ona görə k olacaq 144. Yəni rəqəmlərin hasilini tapırdıq. Ondan sonra da kəsmə hissəsində bir dəfə də hasilini tapırdıq. Və k-nın yerinə 144 olmalıdır. Ona görə B variantının işarələri keçirik 60-cı suala. İndi 60-cı sualda yenə düşünürük ki, 57-dən 47 almır. 5 ilə 7-dən 47 alır. 5 ilə 7-dən 47 düşünürük necə alar? İndi düşünək ki, bunu 47 müəyyən qədər 5 ilə 7-yə görə böyük ədəddə toplayıb ala bilmərik. Toplayanda 12 eləyir, sonra almaq çətin olar. Dedik, vuraq, baxaq necə alınır. Daha yaxın ədəd alınır ən azından. Kvadratla və s. də alsa çox böyük olur. Ən yaxın vurmaqla olur. Dedik, 5-i vuraq 7-yə. Olur 35. Sonra 35-dən 47 necə alaram? Üstünə 12 gəlməklə. Deyirəm, yaxşı 12 özümdən üstünə gəlirəm, yoxsa hardansa almağım lazımdır. Eləyə bilirəmmi hardansa 12 alım?
Çünki niyə üstün 12 əlində? Görəm 5 dəfə 7 35. 5 plus 7 12. Yəni hasili ilə cəmini toplayır olur 47. Digər hissələrdə yoxlayım. 3 dəfə 5 15. 3 plus 5 8. Cəmləri oldu 23. 4 dəfə 9 36. 4 plus 9 13. Cəmləri oldu 49. 1 dəfə 6 6. 1 plus 6 7. 6 ilə 7-ni cəm eləyir 13. O da gələm Y variantındadır. İşarələyib keçirəm 61-ci suala. 61, 63 görürük ki, mətni məntiqi təhlilidir. Baxaq suala. Deyir A, B, C, D, Y hərəsinin bir maşını var. Bu maşınlardan 3-ü qara, ikisi qırmızı, biri də yaşıl rəngdədir. Bu misal üçün bir dənə ağ hissə açaq. Texniki nasiblikləri üzrlü sayın təzədən açdıq PDF-i. PDF bağlandı deyə. İndi baxırıq 61, 63-cü suala. Dedik ki, bunların 6 nəfər hərəsinin bir maşını var. 3-ü qara, ikisi qırmızı, biri də yaşıl rəngdədir. Maşınların rəngləri haqqında aşağıdakılar məlumdur. Demək 3 qara, 2 qırmızı, biri də yaşıl. İndi bizə deyir ki, demək qara, qırmızı, yaşıldır da. Bunu da qara eləyək istəyirsiniz. Gözümüzdə öyrəşsin. İndi B və C-nin maşınları eyni rəngdədir. F və Y-nin maşını fərqli rəngdədir. A-nın maşını qaradır. İndi burada götürək. A, B, C, D yazaq da birinci. A, B, C-dən hətta başqa rənglə yazaq birinci, sonra dəyişərik. A, B, C, D, Y, F. Bir də bizə 2 dənə lazım olacaq bu sualın. Elə əvvəldən 2 dənə yazaq. Onu hardan bilirik? Sadəcə sualı çox işləmişik deyə. Özümüzdən yazaq. Siz onsuz sonradan yazarsınız. Bir problem yoxdur. İndi A-nın maşını qaradır. Bilirəm ki, A-nın maşını qaradır. Yazdım qara. Birinci ehtimalı yazıram. Bilirəm ki, orada çox ehtimal olacaq. Sonra deyir B və C-nin maşınları eyni rəngdədir. İndi düşünürəm, bizdə yerdə nə qalıb? 2 qara, 2 qırmızı, 1 yaşıl qalıb. B ilə C-nin maşınları eyni rəngdədirsə, bunlar ola bilər olsun qara və yaxud ola bilər B ilə C-nin maşını olsun qırmızı. Düzdür? Sadəcə bu ehtimalı hələ yazmırıq. Birinci qara olma ehtimalına baxaq. Demək, B ilə C-nin maşını qaradırsa, qaralar bitdi. 2 dənə qırmızı qalıb, 1 dənə yaşıl. Deyir, F və Y-nin maşınları fərqli rəngdədir. İndi F ilə Y-nin maşınları fərqli rəngdədirsə, bizdə 2 qırmızı, bir dənə də yaşıl qalıb. Demək, F ilə Y, biri yaşıldır, biri qırmızı və yerdə bizə bir dənə də qırmızı qalacaq. Ona görə D dəqiq olur qırmızı. F ilə Y-də bilmirəm. Biri yaşıl, biri qırmızı və ya Y qırmızı, F yaşıl. Yəni bu formada ola bilərlər. 2 dənə ehtimal var. Demək, B ilə C qara olanda 2 dənə ehtimal var, ikisini də yazdıq. İndi keçək. B ilə C-nin biz qırmızı olduğunu özümüzdən yazmışdıq da. Daha doğrusu qara olduğunu. Bəlkə qara deyil, bəlkə qırmızıdır. B ilə C-yə verək qırmızı. Ondan sonra deyir ki, F və Y-nin maşınları fərqli rəngdədir. Bizə yerdə qalıb qara ilə yaşıl. 2 qara, 1 yaşıl. F ilə Y fərqlidirsə, biri yaşıldır, biri qara. Ona görə D dəqiq olur qara. F ilə Y-dəki biri olur qara, biri olur yaşıl. Ya Y qaradır, F yaşıldır, ya da ki Y yaşıldır, F qaradır. Bu ehtimalda amma digərləri stabil qalır. Yəni görürük 4 dənə ehtimal var. 4-ünü də yazmışıq. İndi ondan sonra keçirik 61-ə. Deyir, hansı mütləq səhvdir? Mütləq səhv olması üçün 4 dənə ehtimalın heç birində ödənməməlidir. B-nin maşını qaradır. Baxıram, B-nin maşını qara ola bilər. Mütləq səhv deyil. Bəzilərində qaradır, bəzilərində qara deyil də. Sonra da D-nin maşını yaşıldır. Görüm, D-nin maşını yaşıl heç vaxt olmayıb. Ya qırmızı olub, ya qara olub. 2 dəfə qırmızı, 2 dəfə qara. Ona görə B variantı mütləq səhvdir. İşarələyirik, keçirik 62-yə. Deyir, aşağıdakı hansı mütləq doğrudur? Demək, 4-ündə də ödənməlidir. D-nin maşını qaradır. Görüm, yox. 2 dəfə qırmızı olub, 2 dəfə qara.
Dəqiq deyil, yəni mütləq deyil. Y-nin maşını qaradır. Görəm Y-nin maşını hər rəngdə ola bilər. Mütləq doğru deyil. F-in maşını qırmızıdır. O da görəm hər rəngdə ola bilər. Y və D-nin maşınları eyni rəngdədir. Görəm Y ilə D-nin maşınları eyni də olub, fərqli də olub. Ona görə bu da mütləq doğru deyil. D və C-nin maşınları fərqli rəngdədir. Görəm 4 dənə ehtimalın 4-ündə də D ilə C fərqlidir. Biri qırmızı olanda digəri qara olur. Ona görə Y variantı mütləq doğrudur. Keçirik 63-ə. D-nin maşını qırmızı isə. D-nin maşını qırmızı isə, görəm D-nin maşını qırmızı. Bu iki ehtimalda olur da. Bu iki ehtimala baxmalıyıq. D-nin maşını qırmızı isə hansı mütləq səhvdir? Demək bu iki ehtimala baxırıq. Burada ödənməyən lazımdır bizə. Yəni dəqiq olaraq ödənməz. Y-nin maşını qırmızıdır. Görəm burada Y-nin maşını qırmızı da olub, yaşıl da olub. Mütləq səhv deyil. F-in maşını qaradır. Görəm ki, bu ehtimal daxilində F-in maşını qara olmayıb da. Digər ehtimalda olub, amma bizə deyir bu lazım deyil. D-nin maşını qırmızı olsa, F-in maşını qaradır. Bizə görə D-nin maşını qırmızı olsa, F-in maşını qara ola bilməz. Ona görə burada da mütləq səhv olaraq B variantını işaret edirik. Keçirik sonra 64-cü suala. Sonra 64-ə baxırıq. Görürük ki, burada ortada belə bir kvadrat verilib bizə, düzdür? Və bütün fiqurlar yerdə qalan hamısı bu kvadrata birləşir. Ona görə düşünürük ki, kənardakılardan ortadakı kvadratı almalıyam. Bir də görürəm ikisi dairənin içindədir, ikisi altıbucağlının içindədir. Ona görə düşünürəm ki, dairələrin içindəkinin üstünə bir əməliyyat görüm, altıbucağlının üstündə bir əməliyyat görüm. Sonra necəsə bunlardan gəlin bu kvadratın daxilindəkini alım. Sonra baxıram çox ədəd oldu da, 4 dənə ədəd oldu. Bunları vurub, bölsək və s. biraz çətin ola bilər. Toplayıb çıxmaq daha yaxşıdır. Hələ ki, ən rahatını yoxlayıram. 24 ilə 10'u toplayıram, 34. 7 ilə 18'i toplayıram, 25. Sonra görürəm 34 ilə 25'in fərqi 9 verir, düzdür? 28 ilə 13'ü toplayıram, 41. 9 ilə 11'i toplayıram, 20. 41 ilə 20'in fərqi edir 21. Sonra gəlirəm bura, 16 ilə 22'in cəmi 38. 10 ilə 13'ün cəmi 25. 38 ilə 25'in fərqi də neçə eləyir? 13. Ona görə cavab olmalıdır. Hə, bir dəqiqə bunu səhv oxuduq. Bu 25 yox. 10 ilə 13'ün cəmi 23'dür. Yazımda 5 kimi yazmışıq, biz yazmışdıq. 38 ilə 23'ün fərqi deyilir 15. 15 də görək hansı variantdadır? D variantında. İşarələyirik, keçirik 65-ci suala. İndi 65-ci suala diqqətlə baxıram, görəm əsasən rəqəm sayıları azalır. Hamısında azalmasıdır. Diqqətlə yenə baxaq. Görəm 900, daha sonra 9724. Yəni 9724 ardıcıl olaraq eyni qalıb iki tərəfdə də. Bir dəyişən öndə 3 var, burada arxada 1-dən 2 var. Yəni 21 var. Bir dəqiqə. Aha, ona görə deyirik ki, bu 21'dən bu 3'ü almalıyam. Necə alaram? 2 ilə 1'i toplayaram, elər 3. Sonra arxada deyil, önə keçirirəm. Yəni arxadakı 2 dənə rəqəmi toplayıb önə keçirir də, belə deyək. Sonra növbəti hissəyə baxaq. Görəm burada da 397 hissəsi ikisində də var. 2 ilə 4'ü toplayıb keçirib öndə 6 yazıb. Sonra baxaq. 63 yenə ikisində də var. 9 ilə 7'ni toplayıb 16'ını yazıb önə. İndi biz dedik ki, onda nə edirik burada? Öndəki 2 dənə rəqəm olduğu kimi qalır. Arxadakı, yəni öndəki 2 rəqəm yox, öndəki rəqəmlər hamısı qalır. Arxadakı 2 dənə rəqəmi götürüb toplayırıq, 6 ilə 3 eləyir 9. Sonra götürüb o 9'u yazırıq önə. Arxadan silirik, keçiririk ön tərəf. Demək bizə cavab olmalıdır 916. Onları D variantını işarələyib keçirik 66-cı suala. Və şəkil analizi sualıdır. Sadəcə fiqurları üst-üstə çəkirik. Digər tərəfdə də, yəni bu ikisini üst-üstə çəkirik. Və 3-cü fiqurun üstündə də hansı hissəni çəksəm eyni fiqur alınar deyə cavabı tapırıq. Görək burada rahat olan hissə hansıdır?
Elə birincidə sanki daha az xətt var deyə gətirib birincini çəkək ikincinin üzərinə. Sonra başqa baxaq nə qaldı? Bir ortadan belə xətt qalıb. Altdakı xətt onsuz bizdə də var. Bir də qövs qalıb. İndi fiqur belə bir fiqurdur. Bu fiqurun alınması üçün bizdə hansı hissələr bərpa olunmalıdırsa, həmin hissələri bərpa edirik. Bərpa elədiyimiz hissədə olur bizim cavabımız. Yəni bu göy markerlə indi buraya yazırıq. Göy rəngdə, mavi rəngdə, hansı rəngi istəyirsinizsə. Həmin rənglə bərpa elədiyimiz hissələr olacaq bizim cavabımız. İndi baxırıq, biri də belə bir diagonal qalıb. Başqa bir çəkmədiyimiz hissə qalıbmı? Yəni bu fiqurlar arasında fərq varmı? Yəni rəngdən başqa. Görürük ki, yox. Elə birebir eyni fiqurlardır. Ona görə bizim burada sonuncu şəklin üzərində mavi ilə bərpa elədiyimiz hissə olur bizim cavabımız. Nə ondan artıq olmalıdır, nə də əski olmalıdır. Birebir bizim bərpa elədiyimiz formada olmalıdır. O da görək hansı variantdadır? B variantında. Ona görə B variantını işarələyirik, keçirik 67-ci suala. 67-ci sualda deyirəm ki, birinci fiqurdan ikinciyə necə alır? Ya düşünürük ki, bu 90 dərəcə saat əqrəbi istiqamətində dönüb ikinci fiqur alınıb. Ya da bunu güzgü əksi olaraq üzü aşağı döndərib ki, ikinci fiqur alınıb. Fikir versəniz, bunu 90 dərəcə döndərsəz, hardasa 3 dənə kvadrat burada qalacaq. Eninə 4 dənə. Sonra aşağı yenə 3 dənə. Biraz pis çəksəydə hardasa bu formada bir fiqur alınmalıdır. Variantların heç birində bu formada fiqur yoxdur da. Yəni eninə 4 dənə kvadrat yoxdur. Ona görə deyirik ki, bu 90 dərəcə dönməyib. Bunu güzgü əks eləyiblər üzü aşağı tərəfə və ya üzü yuxarı tərəfə. Biz də bunu güzgü əks eləməliyik. Ya onu güzgü əks eləyib çevirərsiniz, ya da ki, heç güzgü əks əgər onsuz kimsə eləyib rahat cavabı tapa bilirsə bir problem yoxdur. Tapar, rahat şəkildə həll edir. Amma kimsə eləyə bilmirsə bizə o lazımdır da. Yəni izah onu elə edirik ki, kimsə güzgü əks olaraq qala bilmirsə necə tapsın. Görürəm burada cəmi bir dənə kvadrat var. Bir dənə kvadrat var, düzdür? Bu kvadrata bir dənə üçbucaq birləşib. Necə birləşib? Belə bir dənə diagonal çəksən, kvadratdan keçir və gəlir bu üçbucaqlardan birinci boz olandan sonra ağ olandan keçir. Yəni bu kvadratın daxilində birinci boz, sonra ağ üçbucaqdan keçir. İndi baxıram. Məsələn, B variantında belə bir diagonal çəkəndə elə bizə lazım olan formada birinci boz tərəfdən sonra ağ tərəfdən keçir. C-də də o formadadır, Y-də də, D-də də. Amma A variantına fikir verin. Belə bir dənə xətt çəkəndə ağ və boz üçbucaqların arasından keçir. Yəni birinci bozdan girib ağdan çıxmır da. Ona görə deyirik A variantı səhvdir. Ondan sonra baxaq digər hissəyə. Elə davam eləyək. Belə bir diagonal çəkirəm. Görəm boz və ağ üçbucağın arasından keçir. Digər üçbucaqda da ağ tərəfdən girib boz tərəfdən çıxır. İndi ona da baxaq. Görəm B variantında həmin formadadır. İkisinin arasından gəlir, ağ tərəfdən girib boz tərəfdən çıxır. C variantında baxıram, düz gəlmir. Bu hissədə çünki yenə ikisinin ortasından keçir. Amma ağ tərəfdən girib boz tərəfdən çıxmalı idi. Digər variantlarda da düzdür. İstəsəz hətta bunu hamısını da çəkək ki, çəkdiyimiz hissələri. Sonra rahat görə biləsiniz. Görürük ki, bu variantlarda bir problem yoxdur, düzgündür. Ondan sonra qalır BC. Daha doğrusu B, D, Y variantları. Keçirik həmin variantlara. Ondan sonra nəyə baxırıq? Ondan sonra baxıram variantlara və bu hissəyə. Görəm ki, yerdə qalan üstündə iş görmədiyimiz 2 dənə üçbucaq qalıb da bu üçbucaqlar. Bunlar görürəm D variantında ikisi də eyni formada qalıb, düzdür? Sonra B variantında da bunlar görürəm eyni formada qalıb. Amma bizdə baxıram eyni formada deyirlər. Yəni biri başqa tərəfə baxır, digəri başqa tərəfə baxır. Hətta belə də deyə bilərsiniz, bunların bu formada, yəni ağla bozun ortasından keçəcək şəkildə diagonal keçirsəz, görürsünüz paralel 2 dənə xətt alındı. D variantında keçirirəm, yenə paralel bir dənə xətt alındı. Amma bizdə yuxarıda bunları bu formada xətt deyəndə görürsünüz perpendikulyar alınır, paralel alınmır. Y variantında da 2 dənə belə xətt çəkirəm, görürəm Y-də də perpendikulyar alınır, paralel alınmır. Ona görə B variantı ilə D variantı bizim yuxarıdakı şəklə uyğun gəlmir. Düzgün cavab bir dənə variant qalır, o da Y variantı. İşarələyirsiniz, keçirsiniz 68-ci suala. 68-də baxıram. Görürəm ki, əslində çox rahat sualdır. Bu qara hissə bir dama yuxarı gedib gəlib bu hissəyə.
Ondan sonra bir dama da yuxarı gələcək. İndi bu üçüncü şəkildə. Yəni bunu 5-in 5-ə ayırmağa çalışaq. 1, 2, 3, 4, 5. 1, 2, 5-in 5-ə ayırdım. Sonra deyir bir dənə də yuxarı gələr, qalar bu hissədə. Ondan sonra bir dənə də yuxarı gələr, bu hissəyə düşər, bir dənə də yuxarı gələr, bu hissəyə düşər. Demək bu dairənin işini bildik. Yuxarı gedə-gedə elə yuxarı hərəkət edilib ancaq. İkinci dairəyə baxaq. Sağ yuxarıdadır. Deyirəm bir dənə sola gəlib. Sonra bir dənə də sola gəlsə, burada olardı bu hissədə. Ondan sonra bir dənə də sola gəlib bu hissəyə düşür, bir dənə də sola gəlib bu hissəyə düşür. Elə gördük ki, hamısı alındı da, bir problem yoxdur. Biri ancaq yuxarı hərəkət edir, biri də ancaq sola. Demək bizə lazım olan üçüncü şəkildə hansı formada qalmalıdır? Biri ortada yuxarıda, biri də ikinci sütunda, üçüncü sətirdə. O da görürük hansı variantdadır? C variantında. Ona görə C variantını işarələyirik, keçirik 69-cu suala. 69-da birinci baxa bilərik ki, ağ dairə, bu formada qara fiqur, bir də üçbucağa oxşar belə bir qara hissə var hamısında. Və aralarındakı əlaqə də düzdür də. Aralarındakı əlaqə heç vaxt dəyişmir. Məsələn, qara hissə üçbucağın hardasa üçbucağa oxşar fiqurun təpə nöqtəsinə yaxın yerləşib, ağ dairə də oturacağa yaxın tərəfdə yerləşib. Variantlara baxıram. Görəm Y variantında tamam ayrı fiqurdur. B variantında bu hissə ağdır, qara olmalı idi. Sonra baxaq. A variantında qara isə oturacağa yaxın birləşib, amma təpə nöqtəsinə yaxın yerləşməli idi. Qaldı D ilə C variantı. O da deyirəm ki, D variantı üçüncü şəkillə birə-bir eynidir. Yəni burada nəsə fırlanma və s. varsa eyni olmalı deyil. Ona görə D variantı da olmaz. Cavab olar C variantı. Amma sualın quruluşunun özünə baxsa çox da yaxşı qurulmayıb bəlkə də. Çünki birinci fiqurdan məsələn ikinci fiquru almaq üçün bu 180 dərəcə dönür, amma 2-dən 3 almaq üçün saatin əksi, daha doğrusu güzgü əksi olaraq dönür. Yəni bir dəfə belə, bir dəfə o cür dönübsə, bu heç olmasa 3-5 dənə şəkil olmalı idi ki, daha doğrusu 3-5 yox, 4-5 dənə, hətta 5 dənə şəkil olmalı idi ki, hardasa. Yəni 4 və ya daha çox. Biz oradan tuta bilərik ki, bir dəfə bu formada dönür, bir dəfə başqa cür. Ya ona əsasən də burada deyək ki, bu da 180 dərəcə dönüb, C variantı alınır. İndi baxırıq 70-ci suala. Sözlərə baxaq. A variantı olur imperiya, B variantı olur federasiya, D variantı olur respublika, Y variantı olur monarxiya. Elə buradan da cavab bilirik ki, C variantıdır. C variantı nə olar? Flegmatik. Yəni burada hamısı respublika idarə etmə, yəni ölkə idarə etmə sistemləri və s.dir, amma flegmatik sadəcə insanın 4 tipi olur da. Melanxolik, flegmatik, sanguinik, xolerik. Onlardan biridir. Psixologiya aid bir şeydir. Sonra keçirik 71-ci suala. Deyir, aşağıdakı sözləri xüsusidən ümumiyə doğru düzün. İndi xüsusidən ümumiyə doğru deyirsə, daha xüsusi olan burada nədir? Qurbağalar, düzdür? Daha spesifik bir şeydir. Demək, birinci olar qurbağa. Sonra qurbağa daxildir heyvanlara. Sonra heyvanlar daxildir. Daha doğrusu heyvanlar yox. Burada amfibiyaları gözdən qaçırmış. Demək, qurbağalar daxildir amfibiyalara. Amfibiya nədir? Həm suda, həm qurda yaşaya bilənlər. O daxildir heyvanlara. Sonra heyvanlar daxildir. Yenə gözdən qaçırdı. Onurğalılar var burada. Heyvanlardan qabaq. Yəni birinci qurbağalar daxildir amfibiyalar daxildir onurğalılara. Sonra onurğalılar daxildir heyvanlara. O da daxildir canlılara. Yəni cavab burada olacaq 4, 1, 5, 3, 2. Onları B variantını işarələyirik, keçirik 72-ci suala. Deyir, Akifin 4 dostu var. Faiq, Nurlan, Dilqəm və Sakit. İndi götürək 4 dənə dost. Akifin 4 dostu daha doğrusu. Faiq, Nurlan, Dilqəm, Sakit. Deyir, onlar Bənna, Xarrat, ekoloq və maşinistdirlər. Xarrat dostu onları evlərinə qonaq çağırmışdı. Faiq və Nurlan da oradaydı. Demək, Faiq ilə Nurlan Xarrat deyil.
Dilqəm ekoloq deyil. Sakitdir. Bərna dostunun gəlmədiyini görüb ona zənn edərək onu çağırdı. Sakitin evinə demək bunlar gəliblər, düzdür? Çünki deyir Nurlan orada idi, Faiq orada idi. Sakit də deyir Bərna dostu görüb orada deyil, onu çağırıb. Demək Sakit də orada olub. Faiq ilə Nurlan orada idisə, demək Faiq ilə Nurlan ev sahibi deyil də. Çünki deyir Xarrat onları çağırıb, Faiq ilə Nurlan da orada olub. Yəni bunlar gəliblər. Demək Xarrat dostu kim olur? Xarrat dostu olur Sakit. Demək Sakit olur Xarrat. Yəni həm də ev sahibi. Sonra deyir Sakit Bərna dostunun gəlmədiyini görüb. Faiq Nurlan orada olubsa, gəlməyən Bərna kim olar? Bərna olar Dilqəm. Dilqəm olur Bərna. Dilqəm ekoloq deyilsə, Dilqəm onsuz Bərnadır, onu bildik. Sonra bizə nə soruşur? Faiq ilə Nurlanın onsuz ixtisasını burada tam olaraq tapa bilmirik. Biri onlardan ekoloqdur, biri maşinistdir. Bilmirik hansıdır. Amma bizə nə soruşur? Dilqəmin ixtisasını soruşur. Dilqəm də onsuz Bərnadır. O da Y variantındadır. İşarələyib keçirik 73-cü suala. Deyir aşağıdakı qrafik bir hovuzdakı suyun daha doğrusu zamanla dəyişməsini göstərir. 5 saata yalnız X kranı açıldı. 5 saat sonra Y kranı da açılıb. Y kranı deyir 1 saata nə qədər su boşaldı. İndi burada qrafiki birinci analiz eləyək. Görəm yalnız X kranı açıq olan hissə bu hissədir, düzdür? Bu xətti ilə çəkirsiniz. Tapmaqda çətinlik çəkirsinizsə, qrafiki oxumaqda çətinlik çəkirsinizsə, bunu hipotenaz olaraq götürün. Hipotenaz nədir? Düzbucaqlı üçbucağın uzun tərəfi. Yəni 90 dərəcə olmayan digər tərəf. Və onun katetlərini çəkin. O hipotenazsa katetləri olacaq bu hissə, düzdür? Sonra katetlər nəyə bərabərdir? Görəm bu kateti 600-450 arasıdır, 150-dir. Bu hissədə başlanğıc həmişə 0 olur. 0-dan 5-ə 5 saat. Yəni görəm ki 150 litr su 5 saata axıb. 150-ni bölürəm 5-ə. Görəm alınır 30 litr bölünsün saat. 30 litr saat. Bu X kranının sürətidir. 1 saata 30 litr su boşalda bilir. Bir də növbəti hissəyə baxaq. Növbəti hissədə yenə bir hipotenazı çəkdik. Katetlərinə baxıram. Katetlərinə baxdıq. Demək 450-dən 0-a düşüb. Bura edir 450. Bir də vaxt olaraq baxıram. 5-dən 6.5-ə gedib də 1.5. Demək 450-ni də bölürük 1.5-ə. Alınır 300 litr böl saat. Demək 1 saatda 300 litr boşaldır. Bu nədir? X plus Y. Çünki X-i bir yerdə işləyib. Demək X plus Y bərabərdir 300. X bərabərdir 30. Bizə nə istəyir? Y istəyir. Necə taparıq? X plus Y-dən X-i çıxaram. Qalar Y-də. Demək 300-dən çıxaram 30-u, yəni X-i. X plus Y-dən çıxaram X-i. Yəni X plus Y 300-dür. X də 30-dur. Qalar Y. Burada qalır 270. Demək Y bərabərdir 270. Demək X 1 saata 30 boşaldırdı. Y-dən bir yerdə amma 300 boşaldır. Demək Y tək başına 1 saata 270 litr su boşalda bilir. Onlar 73-də cavab olur. D variantı sonra keçirik 74-də. 1 dama 1 sm olarsa, yəni 1 damanın kənar hissəsini nəzərdə tutur 1 sm. Deyir fiqurun sahəsi nə qədər olar? Görək elə ancaq üçbucaq kvadratdır deyə. Çox özünüzü yormağa ehtiyac yoxdur. Rahat şəkildə. 1 kvadrat 1 sm kvadratdır da. Tərəfi 1 sm kvadrat. Bu gələm kvadratın yarısıdır. Düz tur ses almaya çalışıram. 0.5 üçbucaqlar hamısı 0.5-dir. Kvadratlar da hamısı 1-dir. Demək yazaq 1. Digərləri də deyil 0.5-dir hamısı. 0.5 yazmaya da bilərsiniz. Sadəcə sahib vurarıq da. Görəm neçə dənə kvadrat var. Demək 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12. Demək 12 vurulsun 1. Üzərinə yanılsın. Neçə dənə 0.5 var? 1, 2, 3, 4,
5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 13 də 13 vurulsun 0.5. 13-ə 0.5 vuran neçə edir? Yarısı edir də 6.5. Demək 12 plus 6.5 bu da edir 18,5. O da görək hansı variantdadır? C variantında. C variantını işarələyirik, keçirik 75-ci suala. 75-də düşünərək necə olar? Bu iki fiquru toplayıb bağlanır, düzdür? Amma görürəm ki, indi onları hazır üst-üstə qoysam bağlanmaz. Ona görə deyirəm, onları müəyyən qədər fırlatmaq lazımdır. Görəm bu fiqur sonuncu fiqurun daxilində hansı hissədə yerləşər? Bu hissədə. İndi onu o formada almaq üçün nə etmək lazımdır? 90 dərəcə saat əqrəbi istiqamətini döndərmək lazımdır. Sonra ikinci fiqur deyirəm, harda olar onda tamamlaması üçün. O da bu hissədə olub, düzdür? Bu fiqurun da ora qalxması üçün bunu da 90 dərəcə saatin əksinə döndərmək lazımdır. Alınmasa başqa cür almağa çalışarıq. Məsələn, güzgü əksinə və s. Aşağı gəlirəm. Birincini 90 dərəcə saat əqrəbi istiqamətdə döndərirəm. Bu hissəni tutur. İkincini 90 dərəcə saatin əksinə döndəririk. O da görürük ki, gəlir bu hissəni tutur. Və nəticədə üst-üstə qoyanda elə həmin hissə alınır. Gəlir aşağı 90 dərəcə saat əqrəbi istiqamətini döndərsək, bu gəlib sol tərəfdə qalacaq. Bu formada. O da görürük C variantı olmaz, kənarları ağdır deyə. Y variantı olmaz, bu hissə ağdır. D olmaz, bu hissələr ağdır. D ilə A ola bilər. Ondan sonra gəlirik, bu da saatin əksinə 90 dərəcə dönməlidir. O da haradasa, onu yaxşı olar ki, başqa rənglə çəkək, yaxşı olsun. Bu da haradasa bu formada. Daha doğrusu dairəni daxildə verib də. Biz də dairəni daxildə çəkməyə çalışırıq. Bu da haradasa bu formada. Bura rənglidir. Bu hissədə rəngli olmalıdır. Burada da bir dənə dairə bunun içində. Hadisə bu formada fiqur olmalıdır. Düzdür, çox yaxşı çəkmədik, amma rahat bir şəkildə görsənir də fərqləri. Burada kvadratik verib, amma bizdə yarım dairə olmalıdır. Dairənin 4/1 olmalıdır. Demək, A variantı da düzgün cavab olmur. Çəkdiyimiz fiqur olur D variantında. İşarələyib keçirik 74-cü suala. Deyir, sınaq, laboratoriya, tədqiqatçı. Demək, tədqiqatçı laboratoriyada sınaq aparır, düzdür? Sonra baxaq, tələbə universitetdə kitab keçirməz, arı güldə bal keçirməz, pilot kabinədə uçuş tam olaraq qalsın, baxarıq, tamaşaçı teatrda tamaşa keçirmir, geoloq sahədə monitor keçirir. İndi baxaq, C yoxsa Y. Demək, tədqiqatçı laboratoriyada sınaq keçirir, düzdür? Sınaq həyata keçirir, nəyəsə yoxlayır da. Pilot kabinədə uçuş həyata keçirirmi? Pilot kabinetin içində olur, təyyarəni uçurur. Tədqiqatçı laboratoriyonun içində olur, sınağı uçurur, yəni alınmır da. Ya da tədqiqatçı sınağın laboratoriyonun içində olur, nəyəsə uçurmur ki, nəyəsə ya da ona oxşar şeylər görmür də. Amma bura baxsaq, geoloq sahədə monitorinq keçirir, yəni nəyəsə yoxlayır. Tədqiqat aparır, belə deyək. Y variantı daha çox uyğun gəlir. Y olmasaydı C-ni bəlkə yoxlamaq olardı digər variantların arasında, amma Y variantı ilə eyni mənada demək olar. Eyni işi görürlər, oxşar işi görürlər, nəyəsə tədqiq edirlər, nəsə öyrənirlər. Amma yuxarıdakı sadəcə öz işini görür. Ona görə Y variantı daha uyğun cavabdır. Gəlir 77-yə. Deyir, içərisində ağ və qara bayraqlar olan qutudan götürülən istənilən 5 bayraqdan ən az biri ağ, daha doğrusu ən az biri qara, istənilən 6 bayraqdan ən az biri ağdır. Düşünün, 2 bayraq var yalnız qutunun içində. Siz 5 bayraq götürürsünüz. Ən az biri qara olur. Bizdən də deyir ki, ən çox neçə bayraq ola bilər? Düşünək, hər 5 bayraqdan ən az biri qaradırsa, maksimum neçədən ağ bayraq ola bilər? Əgər 6 dənə olsaydı, mənim götürdüyüm bütün bayraqlar ağ ola bilərdi də. Niyə ən az biri qara olsun? 5 dənə olsaydı, götürdüyüm bütün bayraqlar ağ ola bilərdi. Niyə ən az biri qara olmalıdır? Yəni, bu maksimum 4 dənə ağ bayrağımız var ki, 4 dənə ağ çəkirəm. Yəni, məcbur biri qara olur da. Hər 5 bayraqdan %100 əminlik var ki, orada bir dənə 5 dənə bayraq çəkəndə biri qara olacaq. Çünki maksimum 4 dənə ağ bayraq var. Yəni, 5 dənə ağ çəkə bilməzsə, onu demək istəyir.
Sonra deyir 6 bayraqdan ən az biri ağ olduğuna görə bu da o deməkdir ki, 5 dənə də qara var. Niyə? Çünki 6 dənə qara olsa, siz hamısını qara çəkə bilərsiniz və ya ondan çox olsa. 5 dənə qara var ki, maksimum. Siz 6 bayraq çəkəndə artıq bilinir ki, 6-cı bayraq, yəni 5 dənə qara çıxsa belə ard-arda, 6-cı məcburdur ki, ağ olsun. Yəni 6 dənə qara çəkə bilməzsə onu demək istəyir. Ona görə maksimum 5 dənə qara var. 5 qara 4 ağ olur ümumi maksimum 9 dənə bayraq. İşarələri keçirik 78-ə. Birinci diri ən rahat üsulla baxaq. Sətr üzrə cəmləri. 2, 3, 1, 2, 4. Hamısını bunların toplayırıq. Görək 6, 10, 12. Sonra 2, 4, 3, 1, 3. Edir 13. Bunları toplayırıq. 4 dəfə 3, 12 plus 2, 14. Sonra bura baxırıq. Bunların da hamısını toplayanda birində ortadakında x yazırıq da. Bu bilmirik neçədir. 3, 6, 2, 2. Bunların hamısını toplayanda olur 13 plus x. 13 plus x nə olmalıdır? 15 olmalıdır da. X də buradan olur 2. O da görüyor hansı variantdadır? A variantında. Bunu da işarələri keçirik 79-cu suala. 79-da birinci bizə elə bilər ki, bu formada alaq. Deyək ki, 32-dən 24, 24-dən 18 aldıq. Amma digər hissələr biraz alınmır da, mənasız olur. Onları deyir sırayla baxaq. Sırayla necə baxa bilərik? Deyirəm 32-ni 4-ə bölər, alınar 8. Sonra 8-i 3-ə vurar, olar 24. 24-ü 8-ə bölər, 6-ya vurar, olar 18. 18-i 2-yə bölər, 1-ə vurar, neçə alınar? 9. Yəni 32-ni 4-ə böldü 8, 8 dəfə 3, 24. 24-ü 8-ə böldü 3, 3 dəfə 6, 18, 18-i 2-yə böldü 9, 9 dəfə 1 elə 9. Ona görə cavab olacaq A variantı. Sonra keçirik 80-ci suala. 80-ci sualda bu kimi sualları demiş əslən üst-üstə qoyub baxmaq yaxşıdır. Yəni fikir verin. Birinci şəkildən ikinci şəkli üst-üstə qoyanda. Burada heç nə yox idi. Bu şəkli çəkdim, düzdür? Bir də bu hissə üst-üstə düşür. Üst-üstə düşən hissələri göylə çəkək gələk, mavi ilə. Və ya üst-üstə düşməyən hissələri mavi ilə çəkək. Hətta üst-üstə düşməyən hissələri qara ilə çəkək. Qara ilə çəkək. Qoy birbaşa cavab görəsiz. Üst-üstə düşməyən hissəni qara ilə çəkdim. Üst-üstə düşən hissəni də gəlin qırmızı ilə çəkək. Bu hissədə üst-üstə düşür, düzdür? Yəni 1 ilə 2-ni üst-üstə qoyanda. Bir dənə qara hissəyə fikir verin, qara çəkdiyimiz. Birə-bir eynisidir, düzdür? Yəni üst-üstə düşən hissələri silir. Üst-üstə düşməyən hissələri çəkir, üst-üstə düşən hissələr silinir. Aşağıda yoxlayaq. Görürəm üst-üstə düşmür, qara ilə çəkirəm. Bu hissələr də qara ilə çəkdim. Bir də burada bu hissə üst-üstə düşür, düzdür? Bunu da qırmızı ilə çəkdim. Fikir verin, qırmızı ilə çəkdiyimiz hissələri silib, digərləri qalıb. Gəlirəm aşağı. Üst-üstə düşməyən hissələri qara ilə çəkirəm. Bu hissələr üst-üstə düşmürdü, bunları qara ilə çəkdik. Bir də üst-üstə düşən hissələr. Onları da qırmızı ilə çəkək. Bu qırmızı ilə çəkdiyimiz hissələr silinəcək. Qara ilə çəkdiyimiz hissələr qalacaq. Ona görə bu cavaba baxırıq. Görürük hansı variantdır? D variantı, düzdür? Ona görə D variantı işarələyirik, keçirik 81-ci suala. Demək, burada olacaq təmir, sonra bərpa, sındırma, zədələmə, yaratma. Burada görürük, zədələmə, sındırma oxşar sözlərdir, bərpa, təmir oxşar sözlərdir, bir də yaratma. Burada deyir, cavab nə olar? Cavab burada olacaq yaratma. Niyə? Təmir olan bir nəyisə təmir edirsiniz. Olan bir nəyisə zədələyirsiniz. Olan bir şeyi bərpa edirsiniz, olan bir şeyi sındırırsınız. Amma yaratma yoxdan var eləmə deməkdir. Ona görə cavab burada yaratma olur. Yəni olan bir şey yaratmırsınız da, olmayan bir şey yaradırsınız. 4 dənəsi olan bir şeyin üzərində görülən işlərdir. C variantı olmayan nəyinsə üzərində görülən işdir. Yəni yoxdan var eləməkdir deyə cavab olacaq C variantı. Sonra keçirik 82-yə. Sadəcə şəkillər asılır. Biz də şəkilləri açaq, cavabı tapaq da. Bir, baxıram, şəkillər açanda hansı formada olacaq. Hətta belə də baxa bilərsiniz.
Birinci simmetri olmalıdır və sair kimi. Amma elə özümüz açaq da. Bir açılanda bunun əksi bu hissəyə düşəcək. Bir orada yarım dairə var yuxarıda. Burada kəsik var. Bu kəsik də gəlib düşəcək yuxarı hissəyə. Açsa bu formada olur yuxarısı. Sonra digər hissələrini də çəkməyə çalışaq. Demək, sağ tərəfini çəkək. Yenə burada bir dənə yarım dairə kəsik var. Dairə olaraq. Bir də burada bir dənə belə bir fiqur var. O gəlib düşməlidir bizdə. O da hansı formada olur? Hardasa bu formada olur. Çox şey çəkdik. Bir dəqiqə çox pis çəkdik. Təzən çəkək. Bu fiqur dedik. Hardasa buralarda bir yerdə. Bu formada olur. Bir də yuxarıda yarım dairə kəsik var. Variantları çıxa-çıxa da baxa bilərik. Məsələn, yuxarıda birini çəkdik. Ya da simmetriya ilə. Məsələn, görürəm ki, bu hissədə simmetriya olmalıdır, düzdür? C variantında bu iki fiqur simmetrik deyil. Eyni fiquru çəkib. Amma digər variantlarda fikir verin, simmetrikdir. Yəni o halqavari fiqurdan söhbət gedir. Sonra görürəm burada yarıqlar var dairəvi formada, kənar hissələrdə. D variantında amma burada yarıqlar verilməyib. Onlar D variantında olmaz. Sonra dedik burada kənarda bir dənə balaca çıxıntı var, düzdür? Baxıram. B variantında burada çıxıntı yoxdur. B variantı da olmaz. Qalır A ilə Y variantı. Elə birbaşa A ilə Y-nin fərqinə baxaq. Görürəm kvadrat olan hissələr eynidir. Onu çəkməyə mənası yoxdur. Bir bunların arasındakı fərq ulduzdur. Ona da fikir versəz, ulduzlara. Elə birinci bizə lazım olan o 2 kvadrat hissəsi var. Ən birinci bizə verilən hissə. Elə o hissənin daxilinə də baxsaz, burada ulduz görürsüz düz qalıb, düzdür C variantında. Yəni A ilə Y qalıb daha doğrusu bizdə. A variantında ulduz görürsüz necə qalıb? Ulduzun təpə nöqtəsi yuxarı baxır. Amma Y variantında ulduzun təpə nöqtəsi aşağı baxır. Bizdə baxıram, ulduzun təpə nöqtəsi yuxarı baxır, düzdür? Elə bu ulduz A variantındakı buradakı ulduzdur. Amma Y variantı ilə A variantındakı ulduz eyni deyil axı. Y variantındakı ulduzu fırladıblar. Yəni elə cavab Y variantı yox, olur A variantı. Onu da bildik, keçirik 83-ə. Elə cədvəllər mövzusudur. Birbaşa istəyirsiniz cavabı deyək, çox da bu formada düşmür deyək cədvəllər mövzusunda. 4 dəfə 7 28, 1 plus 7 28, 2 plus 38 40, 5 dəfə 8 40. Sonra 6 dəfə 9 54, 3-ün üzərinə gəlsəm 54 olar 51. Onlara burada cavab olur. D variantı. Keçirik 84-cü suala. Deyir A da və Milan bacıdırlar. Onların yaşları cəmi 8-dir. 6 il sonra hər iki bacı və atalarının yaşları cəmi 52 olarsa, atanın indiki yaşını tapın. Demək, bunların yaşları cəmi 8-dir, düzdür? A plus M bərabərdir. Hətta A plus M yazmayaq, orada ata da var. O da A. A da plus Milan bərabərdir 8. 6 il sonra deyir, bunların yaşı plus atanın yaşı olur 52. İndi 6 il sonra nə olur? A da plus 6. Düzdür? A da 6 yaş böyüyürdü 6 il sonra. Milan plus 6. Bir də ata plus 6. Hamısının yaşı 6 yaş artır da. Düzdür? Bərabərdə 52. İndi biz buradan 6'ları ataq. Onsuz indiki yaşını soruşur. Tapaq A da plus Milan plus ata nəyə bərabərdir? Burada da 18 gedir 52 tərəfə. 52-dən 18 çıxanda qalır 34. Demək A da Milan bir də atasının yaşları cəmi 34. A da plus Milan nəyə bərabərdir? 8. Demək 8 plus ata bərabərdir 34. Atanın yaşı da bərabər olur 26-ya. O da görək hansı variantdadır? Y variantında. İşarələyib keçirik 85-ə. Deyir Adil Amillə eyni boydadır. Adil Amil. Arif Adildən qısadır. Qısaları aşağı yazaq, uzunları yuxarı. Demək Arif Adildən qısadır. Asim isə Akifdən qısadır. Demək Akif, onların arasındakı əlaqəni bilmirik deyə. Asim Akifdən qısadır. Bu yana yazdıq. Sonra deyir Akiflə Arif eyni boydadır. Demək Akiflə Arif eyni boydadır. Onda Akif bura gəlir Arifin yanına.
Asim də düşür bunun altına. Deyir ən qısa boy kimdədir? Yəni rahat bir şəkildə görsənir də. Bu ikisi eyni boydadır. Bu ikisi eyni boydadır. Asim də onların hamısından balacadır. Ona görə düzgün cavabı da olur. Asim, yəni C variantı. Və bu sualla da bugünlük sınağımızın izahının sonuna çatdıq. Sağ olun. Gələn izahlara dək.